Sentyabrın 17-si saat 16:00-a olan məlumata əsasən Şəki, Daşkəsən, Gədəbə, Göygöl, Quba, Ləzəqusar, Oğuz, Kişçay, Balakən, Zaqatala, Tovuz, İsmailıda şimşək çaxıb, yağış yağıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən Qinyavaskama verilən məlumata görə, küləyin maksimal sürəti Gəncədə 28 mis Naftalanda, 26 mis Altağacda 23 misdək güclənib. Bakıda və Abşeron yarımadasında, Bakıda 28 mis Qumadasında, 25 mis Sumqayıtda, 24 mis Pirallahı, Maşdağada 23, Binədə 21 mis neft daşlarında, 20 mis Çilov adasında 19 mislək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 3.5 metrə çatıb. Saat 14:41-14:43 radələrində Gədəbəy rayonu ərazisinə və Gədəbəy rayonu Düzürt kəndinə, saat 15:30-15:32 radələrində isə Daşkəsən rayonuna diametri 6-8 mm olan dolu düşüb.